Qarı nə əzəmətlidir, qüdrətdə taala, hamıdan şövkətli, o göyləri və yeri öz kəlməsi ilə yaradır. Göylər tarının əzəmətini görsədir, səma onun əllərinin işini göz qabağına qoyur. Tarının yaratdığı hər şey yaxşıdır. Tarı hər cür bitkiləri yaratdı və hər cür heyvanları. Sonra tarı ilk insanı yerin torpağından yaratdı. Onun burnuna həyat ruhunu üfürdü. İlk insana Adəm adı verildi. Sonra tarı bir arvad yaratdı ki, Adəmə arvad və həmnişin olsun. Ona Həvva adı verildi. Tarı kişi və arvadı yaratdı və öz şəxsiyyətini onlara verdi ki, eləyə bilsinlər, onunla səmimi bir rabitədə olsunlar. Onlar onun hüzurunda gözəl bir bağda xoşbəxt yaşayırdılar. Bağın adı Ədən idi. Əzab və dərd yox idi, ölüm də yox. Tarı Adəmə dedi, bütün ağacların meyvələrindən yiyə bilərsən, məgər tək bir ağacdan. Əgər sən o ağacın meyvəsini yiyəsən, ölərsən. Amma şeytan ki, şər ruhların rəisi idi, Həvvanı vəsvəsəyə saldı. Həvva ağacın meyvəsindən yedi, ərdə yedi. Bu həyasız əməl üzündən onların tarı ilə olan rabitələri kəsildi. Tarı müqəddəsdir və günahkarlar onun hüzurunda yaşaya bilməzlər. Tarı Adəm və Həvvanı bağdan qovdu. Bu nəncü ad onların üstündə qaldı, çünki tarıdan itaət etməmişdi. Bunun nəticəsində Adəm, Həvva və onlardan əmələ gələn nəsillər əzab əlinə, ölüm əlinə düşdülər. Amma tarı hələ də insan qaylağını sevirdi. Elə o vaxt da insan üçün nicat yolu hazırlamışdı. Müqəddəs kəlamda tarı bunu açıqlayır ki, insan qaylağını günahdan, nəncdən və haqq etdikləri cəzadan necə qurtaracaq ki, eləyə bilsinlər səmimi bir rabitədə əbədəcək onunla yaşasınlar. Tarı nəxşəsinin bir hissəsini İbrahim peyğəmbərə açıqladı. İbrahim Tarıya etimad etdi və onu izzətləndirdi. Tarı vəhdə verdi ki, ona bərəkət verəcək və onun vasitəsilə bütün millətlərə də bərəkət verəcək. Tarı İbrahimə vəhdə verdi ki, ondan çox nəsillər əmələ gətirdəcək. Dəhən sahilinin qumu qədər çox, göyün ulduzları qədər çox. İbrahim Tarıya inandı və Tarı onu salih elan etdi. Bir gün tarı İbrahimi imtihana çəkdi. Tarı İbrahimə əmr etdi ki, oğlunu ona qurban etsin. İbrahim bilirdi ki, bu oğul olmazsa, tarının vədəsi yerinə yetişə bilməz. Lakin buna baxmayıb tarıya etimad etdi və onun əmrinə baş əydi. Beləcə İbrahim oğlunu tarıya bir qurban kimi hazırladı. Amma tarı dedi, İbrahim, oğluna zərər vermə, bilirəm ki, məndən qorxursan və məndən itaət etməyə hazırsan. Sonra İbrahim yaxınlıqda bir qoç gördü, buynuzları bir botaya ilişmişdi. İbrahim tarının hazırladığı qoçu götürüb öz oğlu əvəzinə onu tarıya qurban. Tarı o zaman ki, bir qoç hazırladı ki, İbrahimin oğlunun yerində ölsün, insanlara olan öz böyük məhəbbətini göstərdi. Tarının məhəbbəti oğluna olan bir ata məhəbbəti kimidir. Tarı bununla öz nəxşəsini də açıqladı ki, necə o əsl qurbanı o özü hazırlayacaq ki, insan yolunda fəda olsun. Çox-çox qabaq
Tarı peyğəmbərlərə aşkar etmişdi ki, Adəmin nəsilləri yolunda qurban olmaq üçün günahsız bir şəxs göndərəcək. Elə ki, onların günah və nəncini qaldırsın. Tarının qurbanı ona inananlar üçün bir yol açacaq idi ki, tarı ilə səmimi bir rabitədə əbədə kimi yaşasınlar. Peyğəmbərlər bu şəxsi Məsih çağırırdılar. Məsihin gəlməsindən 100 illər qabaq, Peyğəmbərlər nəbilik edib dedilər ki, Məsihin başına nələr gələcək? Davud adlı bir Peyğəmbər dedi ki, tarı Məsihə deyəcək, sən mənim oğlumsan. Peyğəmbərin bu sözündən məqsəd cismani oğul deyildi, haşa. Tarının oğlu ünvanı Məsihin tarı ilə olan yaxın rabitəsini görsədir, həm də onun qurtarıcı və patişah olduğunu. Eşəya adlanan başqa bir peyğəmbər dedi, Bakirə hamilə olub bir oğul doğacaq. Bu uşaq tarının əbədi kəlməsidir ki, tarı onu Bakirə bir qızın bətninə qoydu, elə ki, insan doğulsun və tarını dünyaya aşkar etsin. Peyğəmbərlər bunu da yazdılar ki, Məsih Beytləhemdə anadan olacaq. Onlar Məsihin patişah kimi Orşəlimə girməsini də qabaqcadan dedilər. Həm də ona xəyanət edən Yahuda Məsihi 30 gümüş sikkəsinə satdı. Peyğəmbərlər dedilər ki, Məsih öz canını fəda edəcək, amma tarı onu 3-cü gün ölülərdən dirildəcək. Peyğəmbərlər Məsihi insan oğlu çağırdılar və dedilər ki, o bir bulud üstündə tarının huzuruna təkrar girəcək və tarı ona bütün millətlər üstünə əbədəcək iqtidar verəcək. 2000 il bundan qabaq, bu dünyada bir şəxs yaşayırdı ki, adı İsa idi. O zaman ki, xalq onun etdikləri şeyləri gördülər, bir-birlərindən soruşurdular, aya o Məsihdir? Aya İsanın həyatı Peyğəmbərlərin Məsih haqqında dediklərini yerinə yetirir? Bu film İsanın kim olduğunu görsədir, həm də onun dediklərindən və etdiklərindən bir azını necə ki, müqəddəs kəlamda yazılır. Bu filmdə İsa'nın rolunu bir hünərpişə oynayır. Əlbəttə ki, heç kəs bunu etməyə layiq deyil. Lakin bu film onun üçün düzəlib ki, insanlar İsa'nın həyat hekayəsini bilsinlər və tarının onlar üçün vədə verdiyini alsınlar. Mən Luqa aramızda baş vermiş vaqiyələri tərtiblə sizə yazıram ki, öyrəndiyiniz şeylərin doğru olduğunu biləsiniz. O günlərdə ki, Qeysər Ağustos Rum İmperatoru və Hirod Kəbir Yahudiyə padişah idi, tarı Cəbrail mələyi Nasirə şəhərinə göndərdi ki, Bakirə bir qızla görüşsün. Qızın adı Məryəm idi. Qorxma Məryəm, çünki Tarının yanında mərhəmət tapıbsan. Sən hamilə olub bir oğul doğacaqsan və onun adını İsa qoyacaqsan. Bu necə ola bilər? Bakirəyəm mən. Müqəddəs ruh sənin üstünə nazil olacaq. Buna görə də o müqəddəs uşaq Taala Tarının oğlu adlanacaq. Onun səltənəti əsla başa gəlməyəcək. Məryəm qohumu Elizabetin görüşünə getdi. Elizabet çox yaşlı idi. Amma tarı onu boylu olmağa qadir etdi. Elizabet! Məryəm! Bacım Məryəm! Sən arvadlar arasında mübarəksən. Qarnında olan uşaq da mübarəkdir. Çünki salamını işidən vaxt, qarnındakı uşaq şadlıqdan tərpəndi. Canım Rəbbi ucaldır. Ruhum nicat verən tarıda şadlıq edir. Bundan sonra həmin nəsillər mənə bəxtəvər deyəcəklər. Nasirənin bütün əhalisi, bilin ki, Qeysər Ağustusun fərmanına görə Cəlil və Yahudiyə vilayətində adlar dəftərə keçəcək. Hər kəs gərək öz əcdadının doğulduğu kənddə və
veya şehirde adını yazdırsın. Beləcə Yusuf Yahudiyada olan Beytlihem kəndinə getdi ki, nişanlısı Məryəm də adlarını dəftərə keçirsin. Amma Beytlihemdə onlar üçün heç yer olmadı, ancaq köhnə bir tövlədə özlərinə bir yer tapa bildilər. O bölgədə bəzi çobanlar var idi ki, gecə öz sürülərinə yetişirdilər. Birdən tarının bir mələyi onlara zahir oldu və tarının şövkəti onların üstünə nur saçdı. Bugün Davud şəhərində sizin üçün bir qurtarıcı doğuldu. O Rab Məsihdir. Çobanlar axorda təzə doğulmuş körpəni görmək üçün tələsik gəldilər və nicat verənin doğulmasının xoş xəbərini yaymaqda ilk adamlar oldular. Bir həftə sonra körpənin sünnət olunması vaxtı gələndə onun adını İsa qoydular və Yusuf ilə Məryəm körpəni Orşəlimə gətirdilər ki, Rəbbə təqdim etsin. Məbəddə Şəmun adlı dindar bir adam var. Müqəddəs ruh ona söz vermişdi ki, o Məsihi görməyincə ölməyəcək. Ya Rəbb, indi qoy sənin bu qulun verdiyin sözə mutabiq rahat rihlət etsin. Çünki sən verən nicatı öz gözlərimlə gördüm. Bu uşaq tarı tərəfindən seçilib. Rəbb sizə bərəkət versin. Onlar şəriətə mütabiq hər nə ki vəzifələri yerinə yetirdilər və öz şəhərləri Nasirəyə qayıtdılar. İsanın 12 yaşında Yusuf ilə Məryəm onu Pasxa bayramı üçün Orşəlimə gətirdilər. Onlar evə qayıdanda cuman edirdilər ki, İsa onlarla dedir. Amma İsa Orşəlimdə qalmışdı. Onu axtarmaq üçün şəhərə qayıtdılar və 3 gündən sonra onu məbəddə tapdılar. O, Yahud dininin müəllimləri arasında. Belə suallar verən kimin oğludur? O Nasirəlidir. Fikir edirdik biz inəndir. Lütfən onun qeyrətini başlayın. Onu eşidənlərin hamısı heyrətdən mat qalmışdı. Bizi belə təşvişə niyə saldın? Mən və atan çox nigəran olub səni axtarırdı. Məni nə üçün axtarırdınız? Məgər bilmirdiniz ki, mən gərək atamın işini yerinə yetirim. İsa onlarla Nasirəyə gəldi. O, hikmət və qamətdə böyüyürdü. Həm tarı, həm də adamlar ondan çox razı idilər. Bu, İsanın həqiqi həyat hekayəsidir. O, Luqanın İncilindən götürülmüşdür. Inspirational Films təqdim edir. İsa. Qeysər Tiberiosun hakimiyyətinin 15-ci ilində o zaman ki Pontius Pilat Yahudiyənin valisi idi, Herod Cəlildə hökmdarlıq edirdi, Hanna və Qiyafa da baş kahinlər idilər, Tarının kəlamı Elizabet oğlu Yahya'ya nazil oldu. O, insanlara vəz edirdi ki, tövbə etsinlər və günahların bağışlanması üçün təmid alsın. Günahlarınızdan əl çəkin və təmid alın və tarih günahlarınızı bağışlayar. Necə ki, Eşaya Peyğəmbərin kitabında yazılıb, çöldə birinin səsi nida edir. Yolu Rəbb üçün hazırlayın. Onun keçəcəyi yolu düz edin. Hər dərə doldurulsun.
Her tepe ve dağ alçalsın. Ayrı yollar gerek düz edilsin. Kele kötür yollar gerek hamarlansın. Ve bütün insanlar tarının nicatını görecekler. Biz ne edek? De bize, biz gerek ne ey edek? Ey afiler nesli! İsteyirsen ne edek? Bize kömek ile, de hansı yol olan gedek? Kimin iki köyneği varsa gerek birini o adama vere ki hiç köyneği yoktur. Kimin yemeği varsa acından bölsün. Ustad, biz baş yığanık. Biz ne edek? Hiç kimden hakkından artık almayın. Bəs biz? Biz ne edek? Hiç kimden zorla pul almayın. Hiç kime nahak yere ittiham vurmayın. Aldığınız maaşla keçinin. De bize, aya sen, Mesih sen. Mən sizi suyla təmid verirəm. Amma elə biri gəlir ki, məndən daha qüvvətlidir. Mən layiq deyiləm ki, onun başmağının bağını belə açır. O sizi müqəddəs ruh və odla təmid verəcək. Onun şənəsi əlindədir və öz xərməndi diqqətlə sovurub buğdan yanbarına yığır. Və müqəddəs ruh göyərçin şəklində İsanın üstünə endi. Və göydən bir səs gəldi. Sən mənim sevgili oğlumsan, səndən çox razıyam. İsa öz işini başlayanda 30 yaşlarında idi. O, müqəddəs ruhdan dolu Ordon kənarlarından qayıtdı və ruh tərəfindən çölə aparıldı. Orada iblis onu 40 gün vəsvəsə etdi. Bu müddətdə İsa heç nə yemədi. İblis ona dedi, əgər sən tarının oğlusan, əmr et ki, bu daş çörəyə dönsün. Yazılıb ki, insan ancaq çörəklə yox, Rəbbin hər kəlamı ilə yaşar. Sonra iblis İsanı dağa çıxartdı və bir anda ona dünyanın bütün səltənətlərini göstərdi. Bütün bu qüdrət və sərvəti sənə verərəm. Bunlar mənə verilib və hər kəsə istəsəm verə bilərəm. Bəs əgər mənə səcdə edəsən, bunların hamısı sənin olar. Yazılıbdır gərək tarı Rəbbə səcdə edəsən və ancaq ona xidmət eləyəsən. Sonra iblis onu Orşəlimə apardı və onu məbədin lap uca nöqtəsinə qoydu. Əgər sən tarının oğlusan, özünü buradan aşağı at. Çünki müqəddəs yazılar deyir, tarın mələklərinə əmr edəcək ki, sənə yaxşı yetişsinlər. Onlar səni əlləri üstündə tutacaqlar ki, hatta ayağın belə bir daşa dəyməsin. Müqəddəs yazılar deyir, tarın Rəbbi gərək imtihana çəkməyəsin.
İsa böyüdüyü Nasirə şəhərinə gəlir. Salam. Salam. Və səbbət günü kənisəyə getdi, necə ki, adəti idi. Onu çağırdılar ki, Eşəyə Peyğəmbərin kitabından bir qismət oxusun. Rəbbin ruhu üstümdədir. O məni məhs etdi ki, yoxsullara xoş xəbər verim. Məni göndərdi ki, körlərə gözlərinin açılacağını car çəkim. Əzilənləri xilas edim. Və deyim də ki, Rəbb xalqına nicat vermək üçün gəlib. O, yaxşı danışır. Eşitdiyiz bu müqəddəs yazı bugün yerinə yetişdi. Yazı yerinə yetişdi? Amma bu vədəni ancaq Məsih yerinə yetirə bilər. Bunu necə bilək? Mənə bu məsəli deyəcəksiniz ki, ey təbib özünə şəfa ver. Bunu da deyəcəksiniz ki, öz yurdun Kəfərnahumda nə etdim, onları indi bizə deyil. Sizə bunu deyirəm, heç Peyğəmbər öz yurdunda əsla qəbul edilməz. Bu sözlərlə İsa özünü Məsih deyir. O ki, Tarının xalqına nicat vermək üçün göndərilmişdir. Bu yəhudilər onun Məsih olduğunu qəbul etmədilər. Onlar qərar verdilər ki, İsanı uçurumdan aşağı atsın. Amma İsa cəmaatın arasından çıxıb getdi. İsa Cəlilin bir şəhərinə, Kəfərnahumuna gəldi. Rumlular hər yeri işğal etmişdilər və xalq Məsihin zuhuruna arzu çəkirdi ki, onları zülm altından qurtarsın. Günün xeyir olsun. Sənin də ustad. Kəmin olar qayığa minəm? Əlbəttə. Olmasın bizi tərk edir. Bizimlə danış. Bizə təlim ver. İsa, bizlə danış. İki nəfər dua üçün məbədə getdilər. Biri dindar, amma o birisi bacıyğan. Dindar ayaq üstə durub öz-özünə belə dua edirdi. Ey Tarı, sənə şükür edirəm ki, başqa adamlar kimi tamahkar, dəqəlbaz ya da zinakar deyilər. Şükür olsun ki, orada duran bacıyğan kimi deyiləm. Həftədə iki dəfə oruç tuturam. Qazandığımın onda birini sənə verirəm. Amma bacıqan başını göyə qaldırmağa bilə cəsarət etmirdi. Lakin sinəsinə vurub deyirdi, Ey Tarı, mən günahkara rəhm elə. Sizə deyirəm, o dindar yox, bacıqan Tarı tərəfindən salih sayılıb evinə getdi. Çünki özünü böyük görən adam kiçiklənəcək. Amma özünü kiçik görən adam izzətlənəcək. Gəlin qayığı lap dərinliyə aparaq. Sonra balıq üçün torlarınızı atın. Ah, ustad, biz bütün gecə çalışdıq, amma heç nə tuta bilmədik.
Ama eğer sen değilsen, ben tolları atarım. Yakup, Yuhanna. Yakup, Yuhanna, ben kızı buraya çekin ve kömek elin. Kim? Hacar mırın, hallerimiz doludu. Menden uzak kal ağa. Ben günahkar bir adamım. Korkma. Bundan sonra adam tutacaksınız. Yanıma gelin ve sözlerime kulak asın. Sözümü eşidin, hayat taparsınız. Rab yakın iken onu aktarın, onu sesleyin. Qoy pis adam öz yolunu, şərr adam da fikirlərini atsın. Qoy Rəbbə tərəf dönsün və Rəbbdə mərhəmət tapacaq. Çünki onun əfvi hədsizdir. Siz şadlığınla gedəcəksiniz və barış sizə yol göstərəcək. O gəlir, odur, baxın. İsa, İsa, yalvarıram mənim bircə qızıma şəfa ver. Ağa ona rəhm elə, ancaq 12 yaşı var. Ölüm halındadır. Yalvarıram, gel. Yayros, çok təəssüf. İsa. Kızın öldü. Ustada artık zähmet verme. Korkma. İnan ve kızın yaşayacak. Ağlama. O ölmeyip yuxuya gedib. Kızım. Kalk. Yemek verin. Bana kulak asın. Bunu hiç kese demeyin. Bundan sonra İsa Mətta adlı bir bacıgan gördü ki iş yerinde oturup bacıgan. Mənə peyrəv ol.
İsa dua etmək üçün dağa çıxdı. O bütün gecəni orada duada keçirdi. Səhər açılanda şagirdlərindən 12-sini yanına çağırdı və onlara həvari adını verdi. Şəmun ki ona Petros adını vermişdi. Onun qardaşı Andriyas. Yakub. Və Yuhanna. Filipos. Bartolmay, Matta, Tuma, Alfaos oğlu Yaqub, vətənpərəst adlanan Şəmun, Yaqub oğlu Yahuda. Və Yahuda İskariot ki, sonralar ona xəyanət etdi. Xoş halız ey fağırlar, tarının padişahlığı sizindir. Xoş halız ey ac olanlar, çünkü doyacaqsız. Xoş halız ey ağlayanlar, çünkü güləcəksiz. Xoş halız o zaman ki adamlar sizdən nifrət edirlər, sizi qovalayırlar və adınızı pisləyirlər, hamısını da insanoğlu üçün. O baş verəndə siz sevinin və şadlıqdan oynayın, çünkü göydə əcriz böyükdür. On yeddi, on sekiz, on dokuz, yirmi. Neyin var budur? Bütün olanın budur ne demek? Vay size ey varlılar. Rahat hayatınızı indi alıpsız. O varlı olmak istemir. Yakın ki deli olup. Vay size ey indi gülenler. Çünkü yas tutup ağlayacaksınız. Vay halıza, halk sizi tərifləyəndə. Ataları da yalancı peyğəmbərlərə belə sözlər dedilər. Amma sizə deyirəm, mən eşidənlər, düşmənlərinizi sevin. Sizi pisləyənlərə yaxşılıq edin. Sizə lənət edənə bərəkət verin. Sizi incidən üçün dua edin. Biri üzünün bir tərəfinə şillə vursa, o birisini də çevir. Biri pencəyini səndən alsa, köynəyini də ona ver. Bir şey üçün sənə yalvarana ver. Və sənin malını aparandan onu geri istəmə. Xalqla elə rəftar et ki, onlardan elə gözləyirsən. Əgər ancaq sizi sevənləri sevirsiniz, nə fəzilətiniz var? Hətta günahkarlar belə onları sevənləri sevirlər. Əgər sizə yaxşılıq edənlərə yaxşılıq edirsiniz, nə fəzilətiniz var? Hətta günahkarlar da elə edirlər. Onu necə ləms edə bilər? Onunla necə danışa bilər? Nə qədər kifir? (Gülüyor)
Yox. Düşmənlərinizi sevin, onlara yaxşılıq edin. Heç bir şey gözləmədən borç verin. O zaman böyük əzriz olacaq. Çünki tarının övladları olacaqsınız. Çünki o pislərə də mehribandır. Mərhəmətli olun. Necə ki ataz mərhəmətlidir. İsa bizi qurtar. Hökm etməyin, sizə də hökm olunmaz. Məhkum etməyin, siz də məhkum olunmazsınız. Bağışlayın, siz də bağışlanarsınız. Ya Rəbb, bizi həqiqi yola hidayət et. Verin, sizə də veriləcək. Nə ölçü ilə verəsiz, elə də sizə verilər. Məgər kör-kora yol görsədə bilər. Əgər etsə, ikisi də çuxura düşər. Nə üçün qardaşının gözündəki çöpü görürsən, amma öz gözündəki tiri seçmirsən? Usta, bizə yol görsən. Sənə ehtiyacımız var, yarəm. Xoş o arvadın halına ki, sənə ana olur. Xoş o adamların halına ki, tarının sözünü eşidib itaat edirlər. İstəyirəm bu adamı tanıyım. Sənin nəzərinə aya o, Məsih ola bilər. Həmin dindar İsanı şam yeməyinə dəvət etdi və İsa onun evinə gedib süfrəyə oturdu. Uşaqlar, gedin buradan. Eşitdiniz məni? Gedin. Özlərini hər şeyə qatırlar, amma yaxşı uşaqdırlar. O burada nə eləyir? Bilmirəm. Əgər bu kişi doğrudan peyğəmbər olsaydı, bilirdi ki, bu arvad kimdir. Bilirdi ki, nə cür bir həyat yaşayır. Mən bilirəm bu arvad kimdir, Şamun. Qoy indi sənə bir şey deyim. İki nəfərin sələmçiyə borcu var idi. Biri 500 dinar, o biri 50 dinar. Onların heç biri borcu verə bilmirdi. Sələmçi borcun ikisini də bağışladı. İndi hansı onu daha çox sevəcək? O ki, borcu çox idi və ona bağışlandı. Düz dedin. Bu arvadı görürsən, mən sənin evinə gəldim. Ayaqlarım üçün heç su gətirmədin. Amma o mənim ayaqlarımı gözünün yaşları ilə yudu və başının saçları ilə qurutdu. Pişvazıma çıxanda sən məni öpmədin. Amma bu arvad ayaqlarımı öpməkdən dayanmır. Başıma sürtmək üçün zeytun yağı gətirmədin. Amma o ayaqlarımı ətrlə ətirlədi. Sənə deyirəm, onun bu böyük sevgisi görsədir ki, çox olan günahları bağışlanıb. Amma kimə az bağışlanıb, bir az sevgi görsədər. Günahların bağışlandı. Nə? İmanın sənə nicat verdi. Salamat get. Bu kimdir ki, günahları da bağışlayır? İsa səfərə çıxıb, tarının padişahlığını getdiyi yerlərdə təlim verdi. 12 şagird də onunla getdilər, həm də bəzi arvadlar ki, napaç ruhlardan azad olmuşdular. Məryəm ki, Məcdəlli çağırılır. Yoanna ki, Hirodun naziri olan Xozanın arvadı idi. Və Suzanna.
Amma Hirotçi Cəlil bölgəsinə hakim qoyulmuşdu, təmid verən Yahyanı zindana saldı. Çünki Yahya onun qardaşı arvadı ilə evlənməsini məhkum etmişdi. Nə xəbər? Biz Nain şəhərinə yaxınlaşanda bir ölünü dəfn üçün aparırdılar. Ölən bir dul arvadın yeganə oğlu idi. İsa onu görəndə ona rəhmi gəldi. Tabuta əl qoyub dedi, Ey cavan, sənə deyirəm qalx. O vaxt ölü durub oturdu və İsa onu anasına qaytardı. Soruşun ondan, deyin, aya sən həmən o sanki gələcək, yoxsa başqa birini gözləyək. Ağa. Ağa. Yahya bizi göndərdi ki, soruşaq. Gəlməli olan sənsən. Yoxsa başqa birini gözləyək. Gedin Yahyaya görüb eşitdiyinizi deyin. Körlər görürlər, çolaqlar yeriyirlər. Xoş o adamın halına ki, mənim haqqımda şək etmir. Məni çiyninə götür lütfən. Gəl çiyninə götürüm. İndi görürsən? İndi səni görürəm. Bir əkinçi toxum səpməyə çıxdı. Səpəndə onlardan bəzisi yol qırağına düşdü və göyün quşları onları dənlədi. Bəzisi daşlığa düşdü və bitən vaxt qurudu, çünki rütubəti yox idi. Bəzisi tikanlar arasına düşdü, tikanlar toxumlarla böyüdülər və onları boğdular. Amma bəzisi yaxşı torpağa düşdü və bitib səmərə verdi. Hər biri 100 qat. Ağa, siz niyə xalqa məsəllə danışırsınız? Sizə bu verilib ki, tarılın padişahlığının sirlərini anlayasınız. Amma başqalarına məsəllə danışıram ki, gördükləri halda görməsinlər, eşitdikləri halda anlamasınlar. Məsəlin mənası budur. Toxum tarının kəlamıdır. Yol qırağına düşənlər tarını eşidənlərdilər. Amma iblis gəlir və kəlamı onların ürəyindən götürür ki, qoymasın kəlama inanıb nicat tapsınlar. Daşlığa düşənlər onlardır ki, kəlamı eşidirlər və onu şadlıqla qəbul edirlər. Amma onlarda rişə yoxdur. Qısa bir müddət üçün inanırlar, amma çətin zamanlar gələndə imandan dönürlər. Tikanlar arasına düşənlər onlardır ki, kəlamı eşidirlər. Amma bu həyatın nigarançılığı, sərvəti və kefi yığılıb onları boğur və səmərələri heç vaxt yetişmir. Yaxşı torpağa düşən toxum onlardır ki, kəlamı eşidirlər və onu mütü bir ürəkdə saxlayırlar və o qədər dayanıblar ki, səmərə versinlər. Heç kəs çırağı yandırıb qabın altına qoymaz, ya da yatağın altına. Əksinə çırağdana qoyar ki, içəri girənlər ışığı görsünlər. Çünki elə gizli bir şey yoxdur ki, aşkara çıxmasın və elə örtülü bir şey yoxdur ki, bilinməsin. Pəs necə eşitdiyinizə diqqət edin, çünki kimdə varsa ona daha çox veriləcək. Lakin kimdə yoxsa əlində olduğunu güman etdiyi də ondan alınacaq. Ustad, anam və qardaşların eşiklədir, səni istəyirlər. Mənim anam və qardaşlarım tarının kəlamını eşidib və onu əməl edənlərdilər. Bir gün İsa
öz şagirdləri ilə qayığa minib onlara dedi, gəlin gölün o biri tayına keçək. Onlar qayıqda gedərkən İsa yuxuya gedir. Şəfələr bizi basın, hamımız qovulacaqdır, sizi qurtaraqam. Nicat çatırıq. Sizin imanınız hanı? Onlar qayıqla gölün o tayında olan Zədərə diyarına gəldilər ki, Cəlilin müqabilədir. Məndən nə istəyirsən? Yalvarıram sənə, məni tənbih etmə. Adın nədir? Əlişim. Yarab, sən yalvarıb bizi bərzəyə göndər. İcazəri oğuzların içinə girək. Hey, dayanın! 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 Napaçlıqlar adamdan çıxıb donquzların içinə girdi. Qayıdın! Gəlsən, bizi bırax. Bu yerdən çıx get. Bizi tək qoy. Buradan get. Hara gedəsən dalınca gələcəm. Qoy mən səninlə gəlim. Evinə qayıt. Və tarının sənə etdiyini danış. İsa ancaq şagirdlərini götürüb Beytsaidəyə çəkildi. Amma çox adam bunu bilib onun dalınca getdi. Axşam üstü Petrosa dedi. Ağa,
Cemaati mürəxəs et ki, ətrafda olan kəndlərə getsinlər və yemək və yer tapsınlar. Bu yerdə heç bir şey yoxdur. Siz özünüz onlara yemək verin. Amma bizim fəqət 5 çörək və 2 balığımız var. Mütəbarək sən ey rəbtarımız, aləmin padişahı, yerdən çörək yetişdirən. Cəmaat məni kim sayır? Bəziləri təmid verən Yahya sayır. Başqaları deyir ki, sən İlyasan. Biri də deyir ki, qədim peyğəmbərlərdən biri ölülərdən dirilib. Siz nə sayırsınız? Sizə görə mən kiməm? Sən Tarının Məsihisən. Bunu heç kimə deməyin. İnsan oğlu gərək çox əzab çəkib rədd olunsun. Onu ölümə verəcəklər. Amma 3 gün sonra yenə dirildiriləcək. Şəməy məsəpim kvodəl ומסב מגיד רכייה יום ליום יביע עומד ולילה ללילה יחווה Sizlərdən kim mənimlə gələcək? Mən sənin dalınca gələcəyim, ağa. Amma əvvəl bu gedim öz ailəmlə vidalaşım. Kim şoxumlamağa başlaya və daim arxaya baxa tarının padişahlığına faydasızdır. Dalımca gəlmək istəyən gərək özünü yaddan çıxartsın. Hər gün çarmıxını götürüb dalımca gəlsin. Canını qorumaq istəyən onu itirəcək. Amma kim mənim yolumda canını qoysa onu qurtaracaq. Adama nə fayda var ki, bütün dünyanı qazansın, amma canını əldən versin? Kim məndən və verdiyim təlimdən utansa, insan oğlu da öz vatanın cəlalında gələndə, mələklərin cəlalında gələndə ondan utanacaq. Sizi arxayın edirəm. Burada bəzisi var ki, tarının padişahlığını görməyincə ölməyəcək. Sonra İsa Yuhannanı, Yaqubu və Petrosu özü ilə götürdü və dua üçün təpəyə çıxdı.
O zaman ki dua edildi, üzünün görünüşü dəyişildi və paltarları bərraq ağappa qoydu. Bax, iki nəfər onunla söhbət edirdilər. Onlar Musa və İlyas idilər ki, səmavi şövkət içində zahir oldular. Sən tarının məqsədini yerinə yetirəcəksən. Sən Orşəlimdə öləcəksən. Onlar aşağı düşəndə Petros İsa'ya dedi: Ağa, nə yaxşı ki biz buradayıq. Üç çadır qurarıq. Petros bunu deyən zaman biri sən üçün, bir bulud gəlib onların üstünə kölgə saldı və şagirdlər qorxdular. Buluddan bir səs gəldi: Bu mənim oğlumdur, seçilmiş olan, ona qulaq asın. Yalvarıram oğluma kömək et. Xahiş edirəm ona kömək et. O mənim bircə balamdır. Şagirdlərinə yalvardım ki, pis ruhu ondan qovsunlar. Amma bacarmadılar. Ey imansız tərsənəsil. Nə vaxta qədər sizinlə olub sizi dözəcəyəm? Oğlunu buraya gətir. Baxın, üzü də sağaldı. Nə əcaib. Dua etməyi bizə öyrət. Necə ki, Yahya şagirdlərinə öyrətdi. Dua edəndə belə deyil. Ey göylərdə olan atamız, adın müqəddəs olsun. Səltənətin gəlsin. Sənin iradən göydə olduğu kimi yerdə də olsun. Gündəlik çörəyimizi bizə hər gün ver və günahlarımızı bizə bağışla. Çünki biz də bizə günah edənləri bağışlayırıq. Bizi vəsvəsəyə salma. Lakin şərdən qurtar. İstəyin və sizə veriləcək. Axtarın və tapacaqsınız. Qapını döyün və sizə açılacaq. Çünki hər istəyən alar. Axtaran tapar. Və qapı onu döyənə açılar. Sizdən hansı ata var ki? Əgər oğlu ondan balıq istəsə ona ilan versin və ya yumurta istəsə ona ağrəb versin. Siz pis olduğunuz halda övladlarınıza yaxşı şeyləri verməyi bilirsiniz. Nə qədər artıq səmavi ataz
ondan istəyənlərə müqəddəs ruhu verəcək. Sizə deyirəm, həyatınızda nə yiyəcəyiz üçün nigaran olmayın. Bədəninizə nə giyəcəyiz üçün də. Çünki həyat yeməkdən, bədən giyməkdən çox artıqdır. Qarqalara baxın. Nə əkirlər, nə də biçirlər. Nə zəmiləri var, nə də ambarları. Amma yenə tarı onları yedirdir. Siz quşlardan nə qədər çox dəyərlisiniz. Nigaran olmaqla sizlərdən kim ömrünü bir an belə uzada bilər? Əgər bu balaca şeyi bacarmırsınız, niyə başqa şeylər üçün nigaransınız? Zambaqlara baxın, görün necə böyürlər. Onlar nə çalışırlar, nə də əyirirlər. Amma Süleyman belə bütün şövkətində onlardan biri kimi bəzənmədi. Əgər tarı, çöldə olan otu ki, bu gün var və sabahı o da atılır belə geyindirir, nə qədər yəqin sizi geyindirəcək. Ey az imanlılar! Bizim imanımızı artır! Əgər bir xardal toxumu qədər imanınız olsaydı, bu tut ağacına deyə bilərdiniz, kötüyündən çıx və dəhənizdə bit və sizdən itaat edərdi. Günaha çəkən şeylər yəqin gələcək. Amma vay o adamın halına ki, bunlar onun vəsiləsi ilə gəlir. Ona daha yaxşı bu olardı ki, boynuna bir daş bağlansın və dəhənizə atılsın. Ta ki, bu kiçiklərdən birini günaha çəksin. Tarının padişahlığı nəyə bənziyir? O bir adama bənziyir ki, xardal toxumunu götürüb zəmisində əkir. Toxum böyüyüb bir ağac olur və quşlar onun budaqlarında yuva qururlar. Mən anlamıram o nədir. Nə üçün baş yığanlar və günahkarlarla yeyib içir? Sağlam adamların təbibə ehtiyacı yoxdur, ancaq naxoşların. Mən gəlmişəm ki, salih adamları yox, günahkarları tövbəyə çağırın. Yenə tarının padişahlığından danış. Orada daha nələr var? Qorxmaya kiçik sürü, çünki ataz razıdır ki, sizə padişahlığı versin. Nəyiz varsa satın və pulunu kasıblara verin. Özünüz üçün köhnələnməz kisələr hazırlayın. Varızı göylərdə ambar edin ki, əslə aradan getməsin. Çünki heç oğrunun əli ora çatmaz. Onları güvə də yiyə bilməz. Çünki varız harada olsa, ürəyiz dorada olar. Ey arvad, naxoşluğundan sağaldın. Həftədə işləmək üçün 6 gün var. Sağalmaq üçün o günlərdə gəlin. Amma səbbət günündə yox. Ey riyakarlar, məgər səbbət günündə siz öz öküz ya eşyəyizi açıb suvarmaq üçün aparmırsınız? Burada İbrahimin övladlarından biri var ki, şeytan onu 18 il əsir saxlamışdı. Səbbət günü olduğu üçün o gərək azad buraxılmasın. Thank you.
Yaxşı ustad, nə edim ki, əbədi həyatım olsun. Məni niyə yaxşı çağırırsan? Tarıdan başqa heç kəs yaxşı deyil. Onun əmrlərini bilirsən. Zina etmə, qətl etmə, yalandan şahidlik etmə. Ata-anana hörmət et. Cavanlığımdan bəri bunların hamısına əməl edirəm. Daha bir zadın əskikdir. Nəyin varsa sat və möhtac adamlara ver və göydə xəzinən olacaq. Sonra mənim dalımca gəl. Amma biz tacirik, varlıyıq. Varlı bir adama tarının padişahlığına girmək nə qədər çətindir? Dəvənin iynə deşiyindən keçməsi daha asandır, ta ki varlı adam tarının padişahlığına girə bilsin. Bəs kim nicat tapa bilər? İnsan üçün mümkün olmayan tarı üçün mümkündür. Pəs tarının padişahlığı nə zaman gələcək? Tarının padişahlığı gözə görülməz. Heç kim deməz. Bax, oradır və ya buradır. Çünki tarının padişahlığı aranızdadır. Bir zaman deyəcəksiniz, kaş insan oğlunun günlərinin birini görə bilsəydiniz. Amma görməyəcəksiniz. Çünki şimşək göy üzündə necə şaxır, insan oğlu da öz günündə elə olacaq. Amma əvvəlcə gərəkdir ki, çox əzab çəksin və bu nəsil tərəfindən rədd olunsun. Xoş o gözlərin halına ki, siz görən şeyləri görür. Çox peyğəmbərlər və padişahlar istədilər ki, sizin gördüyünüz şeyləri görsünlər, amma görmədilər. Eşitdiyinizi eşitsinlər, lakin eşitmədilər. Biz gərək nə eləyək? Müqəddəs yazı nə deyir, onu necə başa düşürsən? Tarın Rəbbi bütün qəlbinlə, bütün canınla, bütün qüvvətinlə, bütün fikrinlə sev. Qonşunu da özün kimi sev. Düz deyirsən, buna əməl et, yaşayacaqsan. Mənim qonşum kimdir? O əsgərlər ki, yox. Qeysar necə? Orşəlimdən Ərihaya gedən yolda bir nəfər oğrular əlinə düşdü. Oğrular onu soydular və yaralayıb yarıcan halda qoyub getdilər. Təsadüfən bir kahin o yolundan gedirdi. Adamı görəndə yolun o tayından keçdi. Bir lavili də o yerə çatıb adamı görən vaxt yolun o tayından keçib getdi. Amma o yolda səfərə çıxan bir samirəli onun yanına yetişdi və onu görən vaxt ona yazığı gəldi. Adama yaxınlaşdı və onun yaralarına zeytun yağı ilə şərab tökdü. Sonra onu öz eşəyinə mindirib bir mehmanxanaya gətirdi və onun qeydinə qaldı. O günün sabahı 2 dinar mehmanxanasıya verdi və dedi, ona yaxşı yetiş və əgər artıq xərdin çıxarsa, qaydanda sənə verərəm. Sənin nəzərinə görə bu 3 nəfərdən hansı isbat etdi ki, oğruların əlinə düşən adama bir qonşudur? Ona mehriban olar. Bəs siz də elə edin. Qoyun uşaqlar mənim yanıma gəlsinlər, onlara mane olmayın. Tarının padişahlığı belələrinkidir. Doğrusunu sizə deyirəm. Kim tarının padişahlığını körpə bir uşaq kimi qəbul etməsə, oraya asla girəməz. Kim bu uşağı mənim adıma qəbul edir, məni qəbul edir. Kim məni qəbul edir, məni göndərəni qəbul edir. Hamıdan kiçik olan hamıdan böyükdür. Nasir Əli İsa buradan keçir. İsa! İsa!
Davud oğlu İsa, mənə rəhm elə. Nə istəyirsən ki sənə edim? Gözlərim yenə görsün. Bəs gör, imanın səni sağaltdı. Görə bilirəm. Görə bilirəm. Mən görə bilirəm. Tanrıya şükür olsun. İsa Orşəlimə tərəf gedən vaxt böyük cəmaatlar onun pişvazına çıxırdı. Xalq ondan istəyirdi ki, nicat yolunu onlara göstərsin və tarının padişahlığı haqda onlara daha çox təlim versin. Bu adam doğrudan da bir peyğəmbərdir. Ağa, mənə nicat ver. Ya Rab, bizə nicat ver, bizə nicat ver. Rabbə şükür. Ağa, doğru yolu bizə görsən. Əlihada Zəkka adlı bacıhan çox istəyirdi ki, İsanı görsün. O qədər ki, onu görmək üçün bir ağaca durmuşdu. Bu, bacıhan adamdır. Zəkka, tez aşağı dur. Bugün sənin evindəyəm. Mənim evimdə? Kim istəyər onun evində qalsın? Zəkka İsa'nı haradan tanıyır? Qulaq asın. Fakirlere varımın yarısını vereceğim. Kimden nahak yere bir şey almışam, 4 qat qaytaracağam. İnanıram ki, bu bazığın aldığı bazığı qaytarsın. Mümkündür. Bugün bu evə nicat gəlib. Bu adam da İbrahimin oğludur. İnsan oğlu gəlib ki, itmişləri tapsın. Qulaq asın. Orşəlimə gedirik. İnsan oğlu üçün peyğəmbərlərin yazdıqları yerinə yetişəcək. O, qeyri-yahudilərə veriləcək. Onu ələ salacaqlar, təhqir edib üzünə tüpürəcəklər. Onu vurub öldürəcəklər. Lakin üçüncü gün o diriləcək. Gerçi İsa bilirdi ki, bəşəriyyətin günahı üçün öldürüləcək, amma yenə də Orşəlimə tərəf yola düşdü. Yol boyu eşşəklə gedən vaxt cəmaat şadlıq edib tarıya həm dedirdilər və şahid olduqları bütün möcüzələr üçün İsanı padişah çağırır. Şagirdlərinə əmr elə ki, sakit olsunlar. Əgər onlar sakit olalar, daşlar belə səsə gələcək. Göylərdə əmin amanlıq, lan qucalarda izlər. İsa Orşəlimə yaxınlaşdı və onu gördükdə
onun üçün ağladı. Kaşşi, sən bu günündə əmin amanlığına bahis olan şeyləri bilsəydin. Amma gözlərindən gizlidir. Elə günlər gəlir ki, səni mühasirəyə alacaqlar və hər yerdən sıxışdıracaqlar. Və bu duvarın arasında səni həlak edəcəklər. Səni və uşaqlarını. Sənin içində daşı daş üstə qoymayacaqlar, çünki tarının gəldiyi zamanı dərk etmədi. Orşəlimdəki məhbət ibadət yerindən çox ticarət mərkəzinə dönmüşdür. Beş, altı, yetti, səkiz, doqquz, on, on bir, on iki, on üç, on dört, on beş, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24. Yazılıb ki, mənim evim dua evidir, amma siz onu oğrular yuvasına döndəribsiniz. Oh, heyvanlarımın yanına gedir. Tutun onu, tutun onu. Siyasi və məzhəbi rəhbərlərin tərəfindən ziddiyyət daha da çoxalırdı. Çünki xalq insanı padşah adında çağırırdı. Mənim bildiyimə görə çox adam onu padişah çağırır. Padişah? Yolçuların, fahişələrin və oğruların padişahı. Belələrini çox görmüşük. Onlar gəlib sonra da yox olurlar. Görməməzlik etməyin. Ona peyrəv olanlar daim artır. Adamlar onu təmcid edirlər. Deyirlər ki, bir padişahdır. Qoyun sizə ixtar verim. Əgər bu adam aşıb çıxartsa, cavabdır sizsiz. Bəlkə də haqlıdır. Gəlin bu İsa'nın qabağını alaq. İsa, Yahudi alimlərinin ziddinə xalqla danışıb, onlar haqqında deyirdi ki, şəriəti ancaq vəz edirlər, özləri şəriəti yerinə yetirmirlər. İsa məbəddə ikən kasıb bir dul arvadı gördü ki, sandığa iki qara pul atır. Bu ki, çox azdır. Çox verə bilməzsən? Sizə deyirəm, bu kasıb dul arvad hamıdan çox verdi. Çünki onların hamısı varlarının artıqlığından verdilər. Lakin bu arbat kasıblığına baxmayıb keçinmək üçün nəyi var idi verdi. De görək, bunları deməyə sənin nə haqqın var? Bu haqqı sənə kim verdi? Qoyun, mən də bir sual soruşum. Yahyanın təmid vermə haqqı göydən gəlib, yoxsa insandan? Biz nə deyək? Əgər desək tarıdan, deyəcək bəs niyə? Yahyaya inanmadınız. Amma əgər desək insandan, burada olan bütün xalq bizi daşlar. Onlara Yahya bir peyğəmbərdir. Bilmirik Yahyanın haqqı haradandır. Mən də sizə demirəm ki, bunları nə haqqına edirəm. Bir adam bir üzüm bağı əkdi. Bağı icarəyə verdi və uzun bir müddət üçün səfərə çıxdı. Məhsulu yığmaq zamanı yetişəndə bağbanlara bir nökər göndərdi ki, bağın məhsulundan payını alsın.
Amma bağbanlar onu döyüb əlboş qaytardılar. Başqa bir nökər göndərdi. Amma bağbanlar onu da döyüb biabır etdilər və əlboş qaytardılar. Sonra o üçüncü nökəri göndərdi. Amma bağbanlar onu da yaralayıb eşiyə attılar. O vaxt bağın sahibi öz-özünə dedi. Nə edim, öz əziz oğlumu göndərərim. Yəqin ki, ona hörmət edərlər. Amma bağbanlar oğlu görəndə aralarında dedilər, bu ərbabın oğludur, gəlin onu öldürək və mülk bizə qalsın. Ağa bizə çoxdur. Beləcə onu eşiyə çıxardıb öldürdülər. İndi bu bağın sahibi onlara nə edəcək? Gəlib onları öldürəcək və bağı başqa bağbanlara verəcək. Bəs bu yazının mənası nədir? Bənnaların kənara attığı daş, demə çox da lazım daşımış. Bu daşın üstünə yıxılan hər kəs tikə-tikə olacaq. Və bu daş kimin üstünə düşsə, onu əzəcəkdir. Ustad, biz bilirik ki, təlim verdiklərin doğrudur. Heç kəsdən də tərəfdarlıq etmirsən. Ancaq tarının insana nə iradəsi var, onu bildirirsən. Bizə de, Qeysərə xərac verməyimiz aya şəriətimizin ziddinədir, ya yox? Ağa, ehtiyatlı ol, çalışır səni tələyə salsın. Mənə bir sikkə görsən. Onun üstündə kimin əks və adı var? Qeysərin! Onda Qeysərə verin, nə ki Qeysərindir. Tarıya verin, nə ki tarınındır. Buna sizin cavabınız nədir? Xəmir-mayasız bayramın vaxtı yetişir və bu bayramda pasxa quzusu qurban kəsilər. İsa Petros və Yuhannanı qabaqca göndərdi ki, gedib pasxa yeməyini hazırlasınlar. Çox arzulamışdım ki, əzab çəkmədən qabaq pasxa yeməyini sizinlə yeyim. Sizə deyirəm, tarının padişahlığında təkmilinə yetişməyincə, mən bir daha onu yeməyəcəyəm. Mübarək sən ey Rəbb tarımız, kainatın padişahı. Üzüm ağacından meyvə yetişdirən. Bunu götürün və aranızda bölüşün. Tarının padişahlığı gəlməyənəcək üzüm məhsulundan içməyəcəyəm. Mübarək sən ey Rəbb tarımız, kainatın padişahı, torpaqdan çörək yetişdirən. Bu mənim sizin üçün verilən bədənimdir. Məni xatırlamaq üçün bunu yerinə yetir. Bu piyala qanımda olan cəddətdir ki, sizdən ötürü tökülür. Amma baxın, mənə xəyanət edənin əli mənim əlim ilə süfrədədir. Nə? İnsan oğlu təyin edilmiş yoldan gedir. Amma vay onu təslim edənə. Aya, o mənəm? Soruş, o kimidir? Ağa, o kimdir? Mən heç vaxt səni tərk etmərəm.
Aranızda kim istəyir böyük olsun? Gərək hamıdan kiçik olsun. Və rəhbər gərək nökər kimi olsun. Axı kim daha böyükdür? Süfrədə oturan, yoxsa xidmət edən? Əlbəttə süfrədə oturan. Amma mən sizin aranızda xidmətkar kimiyəm. Siz o adamlarsınız ki, keçirdiyim imtihanlarda mənimlə dayandınız. Necə ki, ata mənə hakimiyyət haqqını verib, mən də sizə o haqqı verəcəyəm. Mənim padişahlığımda siz mənim süfrəmdə yeyib içəcəksiniz. Və İsrailin 12 qəbiləsinə hökm edəcəksiniz. Pəs xəyanət edən yoxdur. Şəmun, Şəmun, qulaq as. Şeytan çox istədi ki, hamızı buğda kimi xəlbirdən keçirsin və sizi imtihan etsin. Amma Şəmun, mən sənin imanın üçün dua etdim. Sən də təkrar döndüyün zaman qardaşlarına qüvvət ver. Yarab, səninlə zindana da, ölümə getməyə də hazır. Petros, sənə deyirəm, bugün xoruz banlamamış, sən məni 3 dəfə inkar edəcəksən. Sizi kisəsiz göndərdiyim zaman biraz kiz oldu. Xeyr, heç bir şey. Amma indi kisəsi olan onu götürsün. Qılıncı olmayan da paltarını satıb qılınc alsın. Sizə deyirəm, müqəddəs yazı deyir o günahkarlarla bir sayıldı. Və dediyim bu söz məndə yerinə yetişir. Bax, bu da iki qılınc, ağa. Kifayətcə danışdıq. Ağsaqqalların şorası yığıldı ki, görsünlər necə İsanı aradan apara bilərlər. O zaman şeytan Yahuda İskariotun qəlbinə girdi. Yahuda o 12-lərdən biri idi. O ağsaqqallarla nəxşə çəkdi ki, İsanı tələyə salsın. İsa Orşəlimdən çıxıb Zeytun dağına getdi ki, dua etsin. Dua edin ki, vəsvəsəyə düşməyəsiz. Yahuda İskariot İsanı ancaq 30 gümüş sikkəyə satdı. İsa bilirdi ki, bəşəriyyətin günahları üçün ölməsi zamanı sürətlə yetişir və dua edir. Ey ata, əgər razısan, bu piyalanı məndən uzaqlaşdır. Amma yenə də mənim istəyim yox, sənin istəyin olsun. Və göydən bir mələk İsa'ya görünüb ona qüvvət verdi. İsa'nın təri qan damcıları kimi yerə tökülür. Nə üçün yatırsınız? Qalxın, dua edin ki, vəsvəsəyə düşməyəsiniz.
Yahuda. İnsan oğlunu öpüşünlə təslim edirsən. Ya Rəb, qılıncından burax. Tez, onu tutun. Buraxın, bəsdir. Möcüzə oldu. Quldur üstünə çıxan kimi qılınc və dəyənək ilə üstümə gəlibsiz. Hər gün məbəddə sizinlə bir yerdə idim, mənə əl uzatmadınız. Lakin indi sizin vaxtınızdır. Zülmətin iqtidarının zamanıdır. Tutun onu! Diqqətlə keşiyini çəkin. Əskərlər İsanı həyətə gətirib, yəhudilərin padişahı çağıra-çağıra onu ələ saldı. Padişahın paltarına baxın. De görək başımıza nə gələcək? Bizi nicat verəcəksən, Əla Həzrət. Bizi xilas edəcəksən. Bu da İsa'nın yanında idi. Mən onu heç tanımıram, arvad. Mən onları bərabər gördüm. Biz sənin dəyərsiz qullarınıq. Birini ələ salmaq adama nə hal verir? Sən də onlardan birisən. Yox, deyiləm. Şübhəsiz, bu adam da İsa inanıydı. Çünkü o da cəlillidir. Get buradan. Ay çişi, ne dediğini anlamıram. İsa dönüb Petros'a müstəqim baxdı. O zaman Petros hatırladı ki, İsa ona ne demişdi? Bugün xoruz banlamamış, sən 3 dəfə məni inkar edəcəksən. Həqiqət istəyirsən. Məndə təmiz ürək yarat. Ey Tanrım! Mənə o şadlığı ver ki, sənin nicatından gəlir. Mənə iştiyaq ver ki, sənin sözündən itaat edim. Kim vurdu? De görək. Nə biləcək? Sonra səni kim vuracaq? Əl saxlayın. Sizə deyirəm, əl saxlayın. Onu şoraya gətirin. Get. Məzhəbi şoranın böyükləri bir yerə yığıldılar ki, İsanı sorğuya çəksinlər.
Bizə de, aya sən Məsihsən? Əgər desəm, mənə inanmayacaqsınız. Sizdən sual soruşsam da cavab verməyəcəksiniz. Amma bundan belə insan oğlu Qadir Mütləq tarının sağında oturacaq. Sən deməli tarının oğlusan? Sən deyirsən ki mənəm. Kim ona bu haqqı verdi ki, belə danışsın? O, küf danışıb. Xatakar! Biz özümüz onun nə dediyini eşitmişik. Onu Platin yanına aparacağıq. Bəli, yaxamızı qurtarın bu adamdan. Onlar onu Pontius Pilat'ın yanına apardılar ki, Rum valilerinin arasında lap şəruri. Pilat çox adamları çağırmağa mıxlamışdı ki, əzab içində yavaş-yavaş ölsünlər. Burada nə edirsiniz səhərin bu saatında? Xalqımızı aldadanı tutmuşuq. O məbədin bazarında aşıb çıxardı. Cəzası nə olacaq? Ona cəza kəs. Onu məhkum etmək üçün heç bir səbəb görmürəm. Biz onu müqəssir tapmışıq. Xalqa deyir ki, Qeysərə xərac verməsinlər. İddia edir ki, Məsihdir. Bir padişah. Padişah? Aya sən yəhudilərin padişahısan? Sən belə deyirsən. O təlim verməyi Cəlildən başlayıb və indi buraya gəlib. Cəlildən? Bu adam məgər Cəlillidir? Onda... Bu iş Hiroda mərbuddur. O hələ Urşəlimdədir, elə deyil? Onu aparın. De görək, özünü kim sayırsan? Şagird dediyinlər kimdir? Çox adam deyir ki, sən möcüzə edirsən. Birini mənim üçün deyilə. Allah Hazrat. O, hamı xalqı fasada çəkir. Özünü padişah çağırır. Bu adam? Padişah? Alo, Həzrət. Onu vurun. Onu Pilata göndərin. Bura onun əyalətidir. Bu adam ölümə layiq heç bir şey etməyib. Ona şallaq vurdurub, buraxaram getsin.
Bu bayramda adetimize göre bize gerek bir zindanı azad edesen. Onda bize Barabbani azad et. Bəli. Barabba. Bu adamı mahvet. Bəli, Barabbani bize ver. Sen, ona şallak vurun. Çarmıha çek, çarmıha çek, çarmıha çek. Amma onlar durmadan bərk qışqırırlar ki, İsa çarmıha çəkilsin. Nəhayət Pilat İsanı ölümə məhkum. Onlara istədikləri Barabbanı azad etdi ki, üsyan və qətl üzündən həbs olunmuş və İsanı onlara təslim etdi ki, çarmıha çəkilsin. Çəkilin! Çəkilin! Gəliyə! Çəkilin! Yoldan çıxın! Ondan uzaq olun! Çəkilin! Çəkilin! Gəliyə! Yoldan çıxın! Yol verin! Çıxın! Sen! Yoldan çıx! Tersen deyirəm sənə! Sən, adın nədir? Ağa, hünneylişəm on. Bu tərəfə geç. İpləri kəsin. Sən, başı vurdu. Geç ol, gəl, gəl. Aliya! Aliya! Bırak onu! Tersane, yolu açın! Gölüye çekilin. Rabbim, senin için ağlayırım. İç bunu, iç. İç Rabbim. Ey Orşalim kızlarım. Mənim üçün ağlamayın. Öz və övladlarınız üçün ağlayın. Əgər yaş ağacın başına bunu gətirirlər, gör quru ağacın başına nə gətirəcək. Tanrı sənə kömək olsun. Sənin üçün dua edərik. Yeri! Yeri deyirəm! Erkəni! Beləsin! Kalesin! Bitti sen! Evet! Tez ol! Gel de olur! Tertani! Tez olur! Tertan! Tertan! Bitti sen! Devamına gel! Tertan indiydi! Oh!
Kaldır onu! Onları bağışla ata. Çünkü ne ettiklerini bilmirler. Özceleri hılas etti. O indi özünü hılas etsin. Ha, eğer Mesihsen... Özünü xilas et, çarmıqdan aşağı düş. Möcüzələrindən birini görsən. İsa iki oğlunun arasında çarmıxa çəkildi və beləcə o nəbilliklər yerinə yetişdi ki, tarının peyğəmbərləri 100 illər qabaq demişdilər. Bu, addi bir paltar deyil. Al, burax. Yox, girmə onu. Qoyun sizə deyim nə edək. Gəlin bunun üçün puşk ataq. Gəlin onun üçün oynayaq. Sən uddun! Bəxtin gətirdi. İndi bununla nə edəcəksən? İsanın başı üstündə bu sözlər yazılmış bir yazı astılar. Bu adam Yahudilərin padişahıdır. Əgər yəhudilərin padişahsan, özünü xilas et. Sen özünü xilas et, bizi de. Məgər Tanrıdan qorxmusan? Biz de hemen cezaya məhkum olduk.
O da məhkum oldu. Amma günahsız. İsa, padişahlığına gələn zaman məni yada sar. Sənə söz verirəm. Bugün mənimlə cənnətdə olacaqsan. Edam günorta çağı oldu. Birdən bütün ölkəyə 3 saat qaranlıq düşdü. Saat 3-ə çatdı. Məbədin pərdəsi başdan başa aradan döndü. Ata, ruhumu sənin əllərinə verirəm. Yüzbaşı baş verən hadisəni görəndə tarıya həm dedib dedi: İzzət tarının olsun. Doğrudan da bu adam salih idi. Arımataylı Yusif salih bir adamdır. Şoranın da bir üzvü, lakin şoranın əməlinə özünü qatmamışdı. Bu adam Pilatdan icazə aldı ki, gün batmadan və ibadət günü başlamadan İsa'nın cəsədini məqbərəyə qoysun. Rəbbimizin bədəni üçün ədviyələr və yağlar alacağıq. Kömək edərəm, amma tələsin, səbbət yaxınlaşır. Yekşənbə günü səhər erkən arvadlar hazırladıqları ədviyələrlə məqbərəyə gəldilər. Məqbərənin ağzındakı daşı diyirlənmiş gördülər. Amma içəri girən vaxt Rəbb İsa'nın bədənini tapmadılar. Nə üçün siz dirini ölülər arasında axtarırsınız? O burada deyil, o dirilib.
yadınıza salın, size Cəlildə ne dedi? Demişti ki, insanoğlu gerek günahkar insanların eline verilsin, sarmıxa vurulsun ve üçüncü gün dirilsin. Məqbərənin daşı çəkilmişdi. İçəri girdik, gördük ki Rəbbimizin bədəni yoxdur. Nə? Rəbbimizin bədəni yox idi? Birdən iki mələk zahir oldu. Onlar günəş kimi parlayırdılar. Və bizə dedilər, niyə dirini ölülər arasında axtarırsınız? Bu həqiqətdir. Bizə inanın. Bizə inanın. Biz onları gördük. Gedin özünüz görün. Məqbərə bu şeydir. Rəbbimiz yox idi. Petros, bizə inanmalısan. İsa şagirdlərinin ikisinə zahir oldu. Onlar heyecanla başqa şagirdlərin yanına qayıtdılar. Rəbb həqiqətən dirilib. O Şamuna zahir olub. Yolda biz onu tanımadık. Amma çörəyi böləndə biz onu tanıdık. Bu hasta nə əcib, niyə oraya getmiş? Sizə salam olsun. Nə üçün vəhşət edirsiniz? Nə üçün ürəklərinizə şəklər düşür? Baxın, bu da əl ayaqlarım. Görün ki, mən özüməm. Məni ləms edib görün. Ruhun sümüyü bədəni olmaz, amma məndə var. Bunlar həmən o şeylərdir ki, sizinlə olan zaman sizə demişdim. Bu ki, mənim haqqımda Musanın şəriətində, Peyğəmbərlərin və Zəbur kitabındakı mətləblər gərək baş versin. Orada yazıldığı budur. Məsih gərək əzab çəksin və üçüncü gün ölülərdən dirilsin və onun adında tövbə pəyamı və günahların bağışlanmasının xoş xəbəri bütün xalqlara çatsın. Əvvəl Orşəlimdən. Siz bunların şahidlərisiniz. Sizə atamın dediyi müqəddəs ruhu göndərəcəyəm. Amma gərək şəhərdə gözləyəsiniz. Ta ki sizə göydən qüvvət gəlsin. Rəbb sizə bərəkət versin. Göydə və yerdə bütün qüdrət mənə verilib. Ona görə gedin və bütün millətlərə təlim verin. Onları ata, oğul və müqəddəs ruh adında təmid verin. Onlara öyrədin ki, sizə əmr etdiklərimin hamısını yerinə yetirsin. Arxayın olun, mən həmişə sizinlə olacağam. Hətta dünyanın o biri başınaca. Çox illər qabaq, müqəddəs kəlamda peyğəmbərlər yazdılar ki, tarı Məsihi insanlara nicat vermək üçün göndərəcək. İsanın həyatı aydınca görsədir ki, o elə həmən vədəsi verilmiş qurtarıcıdır.
Eşaya adlı bir peygamber belə yazıb. Bakirə hamilə olub bir oğul doğacaq. Və elə də oldu. Tarı öz qüvvəti ilə Bakirə olan Məryəmi hamilə etdi və o İsanı doğurdu. Necə ki, müqəddəs kəlamda da yazılmışdı. Bu möcüzə tarının əlaməti idi ki, bu uşaq moğud olan Məsihdir. Həmən o ki, tarı onu öz oğlu çağırır. O zaman ki, insanlar İsanı gördülər, tarının təbiət və qüdrətini görmüş oldular. İsa insanlara şəfa verdi və onların günahlarını bağışladı və onlara vədə verdi ki, onun əbədi padişahlığında olacaqlar. İsa həyatını bütün insan xalqı üçün fəda edib, onların haqq etdiyi cəzanı özü çəkdi. Sonra dirildi və göstərdi ki, onun qüdrəti ölümün qüdrətindən daha da böyükdür. İsa'nın həyatı peyğəmbərlərin yazdıqlarını yerinə yetişdirdi və təsdiq etdi ki, tarının kəlamı qüsursuz və əbədidir, necə ki, peyğəmbərlər də demişdilər. İsa bunu da dedi, mənim sözlərim heç vaxt aradan getməyəcək. İsa gəldi ki, bizə həyat versin, həm də bütün doluluğu ilə. Elə həmən o kamil həyat ki, ilk kişi və arvadı yaradanda onlara vermişdi. Amma onlar tarıya etimad etmədilər və onun əmrindən çıxdılar. Bu həyasız iş bahis oldu ki, tarıdan ayrı düşsünlər. Müqəddəs kəlamda yazılıb ki, bütün insan xaylağı günaha batıb və günahın nəticəsi də ölümdür. Amma necə ki, tarı bir qoç hazırladı ki, İbrahimin oğlu yerində qurban olsun, eləcə də tarı İsanı göndərdi ki, Adəmin nəsilləri yerində qurban olsun. Bunu onun üçün etdi ki, İsaya təvəkkül edən adamlar tarının hüzuruna gələ bilsinlər. Onun üçün də İsaya peyrəv olan adamlar cəhənnəm cəzasında olmayıb, əbədə kimi tarı ilə yaşayacaqlar. Ölümdən dirildikdən sonra İsa peyrəvlərinə dedi, bütün millətlərə elan olunacaq ki, tarı mənim adımda tövbə edən bütün insanların günahını bağışlayır. İsa bunu da dedi ki, tarının müqəddəs ruhunu da göndərəcək ki, onun peyrəvləri ilə olsun və onlara həqiqəti görsətsin. O zaman ki, günahkar bir arvad tövbə edib Rəbb İsaya peyrəv oldu, İsa ona buyurdu, günahların sənə bağışlandı, mənə olan imanın sənə nicat verdi. İsa dedi ki, insanlar tarını həqiqi bir şəkildə sevəndə bilinir ki, tarı onların günahlarını bağışlayıb. O adamlar ki, qərar verirlər İsaya peyrəv olsunlar, belə sözlərlə onunla səmimi bir rabitə başlaya bilərlər. Ey tarı! Sən müqəddəs və taalasan. Məni sevdiyin üçün səndən təşəkkür edirəm. Sənə etimad etmədiyim üçün ürəyim çox da kədərlidir. Təşəkkür edirəm ki, İsanı mənim əvəzimdə fəda olmaq üçün göndərdin ki, çağırmıq üstündə mənim cəzamı çəksin və təkrar ölümdən dirilsin. İstəyirəm sənə peyrəm olum. İndi İsanı öz qurtarıcım və öz Rəbbim adında qəbul edirəm. Təşəkkür edirəm ki, mənim günahlarımı bağışlayıbsan və mənim üçün yol açıbsan ki, əbədə kimi sənlə qala bilim. Xahiş edirəm ki, müqəddəs ruhu mənə verəsən, elə ki, mənimlə olsun və mənə sənin yolunu görsətsin. Qoy müqəddəs ruh mənə elə qüdrət versin ki, səni bütün ürəkdən sevim və səni razı edən həyatı yaşayım. Qoy insanlar dünyanın hər yerində sənə həmd etsinlər. Amin. İsa öz peyrəvləri barədə dedi, mənim qoyunlarım mənim səsimi eşidirlər. İsa'ya peyrəv olanlar bir-birləri ilə toplanırlar, onunla hər gün danışırlar, müqəddəs kəlamda gələn onun sözlərini hər gün oxuyurlar. Çalışırlar ki, o qoyduğu nümunə kimi yaşasınlar və o haqda başqa insanlara müjdə verirlər.
Onlar İsa'nın bu sözünü hatırda saxlayırlar ki, demişdi, tarı göydə və yerdə bütün iktidarı mənə verin. Arxayın bilin ki, mən dünyanın axırına cəq sizlə varam.